Salam aleykum değerli dostlar, değerli izleyiciler. Bu günləri binədə düz 117 nömrəli məktəbin yaxınlığında şəxsi evimizin çəkilişindəyik. Evimiz sizlərə deyim ki, çox böyük həyəti var. Ağsaqqal, neçə sot idi bura? 6 sot. 6 sot. Ev hamısı bir yerdə 120 min manata. Necədir? Məncə bu təklif çox dəyərli bir təklifdir. Heç qaçmaq olmaz bu təklifdən. Alanlar uduzdular. Təəssüf ki, bəzi evlər var idi ki, sot yarımın içində 120 min pul verdilər bu ərazilərdə. Amma biz hal-hazırda 6 sotda 100 kvadratlıq evimizi dostlar bağlı, baxtalı, hər şəraiti olan evi 120 minə təklif edirik. Almayanlar da alsınlar, Allah xeyirlərini versin. Dostlar, istəyirəm burada sizə xatir inşallah ki, 2 dənə buradan gilas yiyəm. Göz haqqınızı halal eləyin. Kim də alsa bu ev sahibi kimi, ev sahibindən halallıq almışam, sizdən də halallıq alıram inşallah. Ayşın xanım, zəhmət olmasa buna. Sağ ol Rövşən bəy. Nuş eləyin. Birini də mən nuş eləyim. Qoy Dərmansız zarsız, təmiz həyətindən. Təbii bilsinlər ki, həqiqətən də Machitos. Nuşitos. Sizdə denəyən dostlar olsun nuş. Bir baxın həyətin, bacanın gözəlliyinə. Baxın nanələrin ətrinə. Baxın dostlar, gilaslara. Hətta sizlərə mən göstərəcəm almaları dostlar. Buna baxın. Bu nədir sözümdə bilmədim. Bu deyəsən gavalıdır. Ha, tüysüz ərik. Tüysüz ərik dostlar, tüysüz ərikdir bu. Tüysüz ərik. Bax. Lavrora list. Əncil. Həyətini göstərirəm. Ha, mən sizə hələ badımcanları, bibarları, reyhanları demirəm. Almalar dostlar. Almalara baxın həyətində. Hamısı gətirib. Burada əkilibdir biberlər. Baxın dostlar. Almalar. Hamısı qırmızı yanaq. İnşallah almalardır dostlar. Evin öz həyətindən, öz bacasından, öz səliqəli şəraitindən fındıq ağacıdır dostlar. Buna baxın, bu da fındıqdır. Yəni binədə nə əkərsən, onu biçərsən. Allah şahidim olsun. Bu da şəftəli ağacıdır. Baxın dostlar, bu da qılsız şəftəlidir, tüysüz. Baxın, bu da üstündədir. Şəftəliləri. Yəni real alıcılar. Bax, cavalı. Üstündədir meyvələr. Baxın cavallara. Nar, hər şey var. Dostlar, 120 minə bu mükəmməl həyət evi. Evin önünə də keçəcək inşallah. Ayşın xanım, zəhmət olmasa evin arxasını göstərək izləyicilərimizə. Bəli, elə mən də onu istəyirəm. Evin arxasında en qədər yeri dostlar. Bax, orada əl damısı, böyründə, hər şəraiti var. Həyət baca, bağça olanda insana daha maraqlı gəlir həmin həyət evi. Məncə də həyət evi alırsansa, evin həyəti olmalıdır, şəraiti olmalıdır, suyu, qazı, işığı olmalıdır. Bunlar da hamısı bu evdə nədir? Mövcuddur. Bəli, Rövşən bəy. Bizə qiyməti də çox münasibdir. Cibinizə uyğun 6 sotun içində. Bu şəraiti məncə qaçırmayın dostlar. İnşallah evin qabaq tərəfi həyəti. Onu bildirmək istəyirəm ki, məhlə asfalt bina evindəki düz evin ön tərəfində, bina evləri yaxınlığında evin qabağı asfalt. Qapıdan çıxdın, asfalt yola düşürsən. Heç bir qırağa bucağa getmirsən. Çöl mətbəxi var, bax belə bir şəraiti var, iş qura biləcəyiniz şərait var. Hətta gəlin bura zəhmət olmasa Ayşın xanım. Evimizin burada da baxçılası, alması, hamısı, meyvələr hamısı dənəbər gətirib. Maşallah deyək, bərəkallahu fiqum deyək. Allah bundan da artıq bərəkət nəsib eləsin inşallah. Evimizin toyuq düzə saxlamaq üçün baxın dostlar. Gəlin bura. Toyuğu hətta düzəsi də var burada göründüyü kimi. Toyuq düzə saxlamaq üçün damına qədər hamısı tam mövcud bir formadadır. Allah kim alsa xeyirli eləsin. Ayşın xanım, yerlənə bilərsiniz burada. Hə? Yox Rövşən bəy. Çox qəşəng var, yerlənəcəyinə qədər var. Sənətkardır, evin yiyəsi özü sənətkardır. Allah əllərinə bərəkət versin. İnşallah ruzusunu, bərəkətini bol eləsin.
Sənətkar olmaq başqa bir aləm. Həqiqətən mənim çox xoşuma gəlir. Öz evində, öz eşiyində, öz həyatında çalışaraq, öz ruzusunu, öz bərəkətini özü qazanan insanlar. İnşallah gəlin dostlar evimizin içinə girək. Bismillahirrahmanirrahim. Ya Allah'ın adı. Gəlin dostlar. Allah'ın adıyla daxil oluruq evimizin içinə. Gördüğünüz kimi evimizin içi qəşəng, bax belə bir koridor stillidir Allah'ın izniyle. Mətbəx şəraitimiz burada qurulubdur. Evimizin sanitar qovşağı çox qəşəng yığılıb. Kafel metlağı xoşuma gəldi yaşıl rəngdə. Yəni indinin kafel metlağı deyil, amma vaxtının ən dəbli kafel metlağı olubdur dostlar. Bax bunu da deyirəm biləsiniz. Mətbəx mebeli çox qəşəng xoşuma gəldi. Kraskalsız adı maşın kraskası iləndir. Sırazından adı hiss olunur. Taxtadır. DSP-lərdən, MDF-lərdən deyil. Dözümlüdür. Bundan sonra bunun bir 50 il, 60 il ömrü var. Dostlar, keçirik evimizin içinə. Qapısı da mənə həqiqətən deyim ki, ləzzət elədi. Çünki sənətkar yığıb, özünə yığıb bilinir. Bismillahirrahmanirrahim. Ya Allah, selamun aleyküm və rahmetullah. Evimizin içine girdikdə bax belə bir qəşəng koridorumuz var. Koridor yox, zalımız var daha doğrusu dostlar. Bax belə bir zaldır. Kombisi radiatorları var, otaqları var. Daxil olacağım, otaqları göstərəcəm. Bir dənə Aşılxan zəhmət olmasa o tərəfdən bu tərəfə bir dənə keçərdik inşallah. O tərəfdən bu tərəfə də göstərir. İzləyicilərimiz tam şəkilli görsünlər. Qəşəng bax bu tərəfdən də belə bir balkon hissəsi var evimizin. Ya Allah. Buyurun gəlin. Hoş gəlibsiniz inşallah. Bu hissədə istirahət etmək üçün belə bir balkon hissəsidir. Gördüyünüz kimi çox qəşəng, səliqəlidir. Sanki bura əvvəl mətbəx olubdu. Dinən hardan bildin? Çünki kafel metlağı yığılma hissəsindən. İstəyən olsa məsəl üçün buranı mətbəx də yenidən eləyə bilər evin içində. Kim ürək istəyirsə. Amma belə qəşəng hal-hazırda otaq kimi görünüşü var. Və otağımız eyni ölçüdür. Bu otaqla bu otaq eyni ölçüdür. Orada uşaq yatıb deyən dostlar, görürsünüz özüm də sakit danışıram. Bu birisi otağı göstərəcəm. Bilin ki, eyni tipajda otaqdır. Gəlin bura. Bismillah. Otaq dostlar gördüyünüz kimi çox qəşəng, geniş, iri, səliqəli, mükəmməl, böyük. Yəni çox böyükdür. Yəni inşallah kimlər bu evi almaq istəsə, binənin düz mərkəzi 117 nömrəli məktəbin yanı, bina evlərinin ön tərəfi, məhəlləsi asfalt, 6 sotda 100 kvadrat həyət evi, cəmi cümlətanı 120 min. Real alıcıya cüzi endirim olunacaq. Böyük bir miqyaslı miqdardan gəlməyin. Cüzi. Allah alana da satana da verirsə də bizə də xeyir versin inşallah. Görüşənə dək əlaqə nömrələrimiz səhifədə var.